1918-ci il mart qırğınında Erməni vandalları tərəfindən Səliyan və Neftçala rayonlarında da ağlasızmaz vəhşiliklər törədilib. Mərkəzi Qaspı diktatoruası Kür çayının aşağı hissəsini nəzarətdə saxlamaq məqsədi ilə Bakıdan Səliyan qəzasına 6 gəmi göndərir. 4 ədəd topu, 14 ədəd pulmiyotu və 900 nəfər əsgər və zabit olan düşmən Xəzər dənizindən Kür çayına keçərək Banka qəsəbəsinə daxil olur. Təpədən dırnaqadək silahlanmış Erməni bolşevik birləşmələri çayın sağ və sol sahilində yerləşən kəndləri yandırır. Uşaq qoca bilmədən əliyə alın, dinc sakinləri qətləyirlər. Nihayət, düşmən Səlyan qəzasının Kürqaraqaşlı kəndinə kimi gəlib çatır. Bu zaman yerli özünü müdafiə qüvvələrinin köməyinə gələn Qafqaz İslam ordusunun zabitləri, Ömər paşanın və Ramazan paşanın dəstələri onların qarşısını kəsir. Məsəhlədici döyüş Kürqaraqaşlı kəndinin ərazisində baş verir. Bu döyüş e, Ermənlərin məğlubiyyəti ilə başa çatmış onların demosvendiyəmisi tamamilə sıradan çıxarılmışdır. Digər gəmlər də ciddi zədə almışlar və onlar geriyə e, qayıtmağa məcbur olmuşlar. Vaxt ilə o musibətləri görən yerli sakinlərin sözlərinə görə Kürün sol sahilindəki Pirəbbə, Yuxarı Qaramanlı, 2-ci Qaralı, Tatarməhllə kəndlərinin əhalisi yaxınlıqdakı hər tərəfi düzəngə olan Qirov dağı etibarlı sığınacaq bilərək orada gizləniblər. Bundan xəbər tutan düşmən geri çəkilərkən Dirov dağda gizlənənləri amansızlıqla qətlä yetirir. Şür boyunda olan 20-a yaxın kəndi qəralət etmiş, insanları öldürmüşlər. Təxminən hesablamalara görə 1100-dən yuxarı e, Azərbaycanlını, silahsız Azərbaycanlını qətlä yetirmişlər. Bu qırğın zamanı 13 nəfər türk əsgər və zabiti şəhid olub. Onlardan 10 on nəfəri Neftçalanın Banka qəsəbəsindəki qəbristanlığında, Ömər paşa başda olmaqla, 3 nəfəri isə Səliyan şəhər məzarlığında dəfn olunub. Hazırda Türk əsgər və zabitinın məzarları üzərində ucaqdilən kompleks abidə yerli sakinlərin anıt yerinə çevrilib.